Əziz dostlar, hər vaxtınız xeyir olsun. Yenə də mən Eldəniz qardaşınız sizlərin qulluğunda. 23 aprel, 28-i və 29 aprelə qədər olan maşınlarımızı bu gün çəkib təqdim edirəm ki, o vaxta kimi gəlin aparın. Vaxt keçəndən sonra çox xahiş edirəm, heç kəs əlaqə saxlamasın. İnşallah vaxtından da əvvəl gəlib alarsınız. Biz deyirik, siz isə nəzərdən keçirin. Normal qiymətəsə də gəlin aparın. Əziyyət çəkib gözləməyin. O ki qaldı fikirlərə, bu gün fikirləşim sabaha qalsın. Sabah satılandan sonra yığırsınız ki, qardaş, bə maşınlarınız satılıbdır, yığırıq və gözəl qardaşım satmaq üçün çəkirəm da. Və mən də istəyirəm ki, tez çəkim, tez satım. Əgər siz də tez almaq istəsəniz, əlaqə saxlayın. Əlaqə nömrə profildə var. 23 aprel çəkib paylaşıram, 28 və 29 aprelə qədər olan maşınlarımız 2005-ci il. Çox danışmaq deyil, istəmirəm. Elə bu yerdə də deyil, 2005-ci il cəmi 6500 manat. 6500 manat ver gəl apar. Təkərlərin dördü də yeni. Maşınımızın salonu səliqəli. Addelli, kupsateli var. Nəyinsə bilinmir. Nəsə normal bir şeydir. Xeyirli bir şeydir ki, ziyanlı bir şeydir. Maşınımız ətraflı zəhmət olmasa çəkək. Əlaqə nömrə profildə var. Yuka kimi işləkdir. Səliqəlidir. Sürməyə dəyər və qiymət 6500-lük deyil. Sadəcə mən sizlərə təklif edirəm. 7500, 8000 manat olan bu maşınımız cəmi 6500 manat. Düzdür qodun alım, əmi qurban. Səni də verəcəm bunun üstündə qoy aparsınlar. Və dəyərli dostlarımız, belə bir gözəl maşına sahib olmaq istəsəniz, ünvanımız Yeni Gəncə. Yarmarkanın yanı. Gəlin yaxından baxın. Mənim tərif deməyimdən sizin yaxından görməyiniz məsləhətdir. Öpürəm hər birinizi. Yolunuzu gözləyirəm. 29 aprelə qədər vaxtı var. Vaxtından tez gəlin aparın. Hər növ avtomobillərimiz var. Və satdıq nə maşınınız varsa da gətirə bilərsiniz. Və dəyərli dostlarım, bizdən 4 maşın alana 2000 manat pul mükafatı və yaxud da 4 maşın sat dostuna, tanışına, qiymət isə bazar qiymətindən fərqli. Satırsan 2000 manat pul mükafatı əldə edirsən və yaxud da 2000, 2500-lük bir maşın bizdən hədiyyə sizlərə. Öpürəm sizləri, yolunuzu gözləyirəm. Tərifə layiq maşınlar sizləri gözləyir. Var olun, çox sağ olun.